Çekiler dağlara, dağlarda kalır. Bu tükanlar bize imkan verir. Koşulak güllere, bağlarda kalır. Koşulak güllere, bağlarda kalır. Sen Leyla'san, sen benim için yeni bir dünyasan. Ben ne Mecnun ne de sen Leyla'san. Onlar efsanedir biz gelsen yolağı. Salak eşkiyle bu dünyaya sorak. Biz de dillerde dudaklarda kalak. Biz de dillerde dudaklarda kalak. Gel gideyim buradan uzaklarda kalak. Çekiley dağlara, dağlarda kalak. Bu tükanlar bize imkan verir. Koşulan güllere, bağlarda kalır. Gel gidey buradan uzaklarda kalır. Çekiley dağlara, dağlarda kalır. Bu tükanlar bize imkan verir. Koşulan güllere, bağlarda kalır. Koşulan güllere, bağlarda kalır. Alabileceğimiz mekanı seçey. Gel çetin yolları bir yerde geçey. Nefes alabileceğimiz mekanı seçey. Biz ne hasret ne de hicranı yaşayar. Biz mehebbet yükün ancak daşıyar. İmtihanlarda sınavlarda kalan. İmtihanlarda sınavlarda kalan. Gel gidey buradan uzaklarda kalan. Çekiley dağlara, dağlarda kalan. Bu tükanlar bize imkan verir. Koşulan güllere, bağlarda kalır. Gel gidey buradan uzaklarda kalır. Çekiley dağlara, dağlarda kalır. Bu tükanlar bize imkan verir. Koşulan güllere, bağlarda kalır. Gel gidey buradan uzaklarda kalır. Çekiley dağlara, dağlarda kalır. Bu tükanlar bize imkan verir. Koşulan güllere, bağlarda kalır. Gel gidey buradan uzaklarda kalır. Çekiley dağlara, dağlarda kalır. Bu tükanlar bize imkan verir. Koşulak güllere, bağlarda kalır. Koşulak güllere, bağlarda kalır. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gözəl bir ifa ilə başladı Yusif Səfərov, dəyəri qardaşımız, gözəl sənəsi dostumuz. Gəl gedək deyək, dağlarda qalaq. Bəh, bəh, bugün dağlara bir qar yağıb. Bizim Gədəbəydən səhər-səhər görüntülər atırdılar. Gədəbəy, Kəlbəcər, Şəkədə yağıb, vaqıb. Bəli, salamlayıram bütün tamaşaçıları. Həlbəttə Şəkədə qar yağıb, Qaxa da, Gəncəyədə. Azərbaycanımızın hər yer. Bir Bakıya yağmayıb, o da gözləyirik də qarı. İnşallah Bakıya da yağar. İnşallah. Tamaşaçıları salamlayıram bir daha. Gününüz uğurlu olsun. Ovqata baxın ki, ovqatınız həmişə xoş olsun. Çalışacaq ki, bu 2 saat ərzində gözəl ifalarla ovqatınızı neynək? Xoş edək. Afiq qardaşım, gözəl musiqiçi, gözəl ansambl. Ver görmə mikrofonu mənə. Hər hənsiz bir niyələnmişsiniz indidən. Maşallah. Necəsən Afiq, nə var, nə yox? Təqdim elə gözəl ansamblı. Vaxt olanda heç olmasa təqdim edək dostlar. Çox sağ ol, təşəkkür edirəm. Öncə bütün tamaşaçılarımızı salamlayıram. Və qonaqlarımızı Vaqif qardaşımız başda olmaqla. Elçin qardaşımız gitar alətində. Məqsəd udanik alətindədir. Bəz möhkəm, səhər söyləyəməm sən? Sabuhi sintezatordadır. Vüsal davuldu tam alətindədir. Və bir də nağarada Asif qardaşımız. Gəl Sadiq, gəl Elçindəki bura. Bizim Həmçə səs rejissorumuz gözəl insan dəyərlidir. Gəl bura, təşəkkür. Gəl sən xüsusən təqdim edim. Niyə? Müəlliminin bu sağ əli, əziz dostlar. O qədər müəllimə xidmət edir ki, sözün əslində öyrənir ha həm də. Həm də müəllimdən öyrənir, bəhrələnir. Və buna deyirəm ki, arada dağlayıram, arada deyirəm ki, ümumiyyətcə müəllimdən hər bir şey bəhrələn. Ziyanın olmaz. Öyrənmək lazımdır. Buyursan da tamaşaçıları salamla. Tembol özü də qoçaq bir müəllimdən. Adam var burnunuzunu görə bilmir, amma Namiq müəllim uzaq görməyini bacarır. Gənciyindən özdür. Bəzi də gənciyi, 13 yaşından toylar, hə, məclislər, erişənliklər, qoçaq olmaq lazımdır. Müəllimə qulaq as, period, irəli. Baş istəmən. İlk növbədə sizi salamlayıram.
Qonaqlarımızı salamlayıram, Seybəddin doktor. Ansambl salamlayıram, Afiq müəllim başda olmaqla. Bizi televiziya karşısında izleyen bütün tamaşaçılar salamlayıram ve Namiq müəllim sizə təşəkkür edirəm ki, bizim kimi yüzlərlə gənclər dəstək olur. Nənə baba baxır, əsas olan bu səndən bilsən də, prodüser deyir ki, arada deyir ki, nənə orada gərək bir qabaqdan indi qaz yağı, qar yağıb, qaz əti, hünüşqadan zaten, masumuz da masallının qaz, hünüşqası zadı laf qəşəkdir, hə? Baxma tələbələr gətirər. Götürürlər, niyə götürmür, var olsun da. Bir dənə bunların Namiq müəllimi var, onu da əgər hansı ki dağ məhsullarla, kənd məhsullarla, hünüşqa ilə, qazla, ondan sonra nə bilim, kənd beçəsindən əgər müəllimi... Deyirəm, maşallah, əhsən deyirsən, ey hamısını. Gətirəcəklər orada. Əsl müəllim belə olar. Qardaş, demək lazımdır, da bak. Demək lazımdır. Mənə müəllimliyi bacarmadım. Sən bacarmazsan elə, ona görə sən elə. Onda da qazın yox. Onda qazın hünüşkan yoxdur. Yusuf, gözəl qardaşım, xoş gəlmişsən. Gözəl ifanla başladıq. Sən bizim bir ədəbli bir qardaşımızsan, dəyəri bir qardaşımızsan, böyük kiçik yeri bilən bir insansan və ona görə sən xətirini çox istəyirəm. Xoş gəlmişsən. Var ol, çox və hər zaman da gözəl bir ifalarla gəlirsən. Allah razı olsun, hələ yana yeni mahlarım kidan var, səhərdəkisi çıxır inşallah. Maşallah, üzərində çalışırsan. Var ol, tamaşaçıları salamlayıram, Seyfəddin doktoru, Vaqif dostumuzu və sizi salamlayıram, ansamblı salamlayıram. İnşallah yaxşı olar. Burada yaşamıram, 4 aydır getmişəm. Harada yaşıyorsun? Moskvada. Ay can, ay can. Biz... Hiss olunur da, indi toylar yoxdur, orada maşallah. İşlər qaydasında. Yaxşıdır. Uğurlarım bol olsun. Sağ ol, uğurlarım bol olsun. Mənim dəyərli doktorum. Mənim ve Azərbaycanımızın çox dəyərli doktoru. Maram, gözəl. Gözəl insan, milyonların sevimlisi, üzü nurlu həkim, mənim əziz dostum. Azərbaycanda, dünyada yeganə həkimdir ki bu, miqrir xəstəliyini dəyərli doktorumuz Seyfəddin Əsəd. Təbii sularla, müalicələrlə sağalır. Maram. Və bugün də təbii ki, Lidiya TV-nin reytinglərdə bir nümrə olan, bir nümrədir. 4 ildə dayanmadan... O günorta vaxtı bir kanala baxan yoxdur. O birisi kanallara baxırlar, birində bir-birini didirlər. Kanalların birində bir verişlər. O birisi kanallarda evlənmədən, boşanmadan, nə bilim, didirdik. Bizə baxırlar amma ovqatları xoş olur. Bizə nədən danışırıq? Belə gənclərdən, istedadlı, çəkin yaxından. Bizim məqsədimiz, amalımız ondan ibarətdir ki, gözəl sənətçilərimiz də olsun. Ən əxsus da bax, belə gözəl istedadlı balalarımız, yeni etmələrimiz bizim verişdə olsun. Və yeganə verişdir ki, burada mən fərq qoymuram. Bu xalq artistidir, bu ulduzdur, mənim üçün fərqi yoxdur. Hamısı mənim üçün eynidir. Yəni, tanınmış müğənni də gələ bilər, gənclər də gələ bilər. Çünki əgər o tanınmış müğənni deyirsə, orada gənc var, gəlmirəmsə, tapışıram ki, çağırma onu, heç lazım deyil o mənə. Niyə? Çünki vaxtında bizə dəstək olan olmadı, heç birimizə dəstək olan. Olub Vaqif sənə dəstək olan? Valla, olub, olub olmadı. Olubsa, nə xoş sənə. Amma birisi necədir, bax, belə gənc, 10-11-12 yaşında gənc... larda əlbəttə ki onlar bizim gələcəyimizdir. Efirə çıxmaq düzdür, müğənni var ki çıxmır ki. Yox, ey mən özüm çıxmam. O da tanınmalıdır da. Ona da bir dəstək olmalısan. O deməlidir ki, məni Seyfəddin doktor, Vaqif Şikəliyev, Yusif qardaşımız, nə bilim, bizim Təyyar müəllimdir, bir çox tələbələri var. Tanıyıram. Bəli, yəni deməlidir ki, bu gənc ki gələcəkdə hansı ki bir həyat enişdi, yoxuşdurdu da. Kim dünyanı tutuş gedir, duracaq? Bəli, bəli. Deməlidir ki, bir ev erişə mən çıxanda orada mənim Vaqif Şixəliyev illərdir sənətdədir. Öz mahalları var, öz sevənləri var. Mən bayramda bu xoş söz dedi. Bu da bu uşaq üçün onun yaddaşında xoş xatirələrdə qalır. Amma bəziləri var ki, ay, mən beləyəm, mən yəy, sən kimsən? Bir 5 gün, 3 gün evirə çıxmadın, yadından çıxıb gedirsən də. Bəlkə də o uşaq gələcəkdə gözəl bir musiqiçi, müğənni ola bilər. Və gələcəkdə... İnşallah olacaq da. Olacaq da. Belə ki, dəstək olmayaq biz olaraq. Vaqif müəllim, olanda nə olacaq? O bir uşaq, yox. Namiq müəllimin xoşbəxtliyi oradadır ki, onlarla, bəlkə də o dövrdə artıq minlərlə, yüzdə nə olacaq? Bugün bir Azərbaycanın gələcəyi olan bir istedadlı uşaq ömür boyu Namiq müəllimi yaşadacaq. Ömrü bu, hələ yüzləri demirəm, minləri demirəm. Ona görə də bu böyük bir xoşbəxtlikdir ki, məktəb ola, elə siz də onu kimi, başqa dərs deyənlər də onu kimi. Azərbaycanın gələcək bir ən böyük sahəsi olan musiqi sahəsinə köfənizi verirsiniz. Özünüzlə aparmırsınız, hər hənizə Allah 100 il, 200 il ömür versin. Yəni, mən də çox şadım, Namiq müəllim, bu gün təşəkkür edirəm. Hər dəfə siz gələndə tamaşaçılar mariflənir, sizlərdən nələr öyrənir. Təşəkkür edirəm, mən də bugünkü gündə
gözəl müğənimiz Vaqif Şəxəliyevlə mənim dostumdan bir yerdə olmaq. Yusuf qardaşımızla, təyəmməlimlə. Yox, siz bilmirsiniz, Yusuf qardaşla da çox gözəl. Onun böyük bir pərəstişarıyam. Yəni, gələndə də gözəl tikana zada gəpardı gülə çiçəyə çıxardı. Dağları gedək. Dəyər qardaşımız onun kimi, gözəl sənətkarı. Mafiq müəllim başda olmanla bu gözəl kollektivi, musiqi kollektivini salamlayıram. Rəhbəri başda olmanla Lider Televiziyasının kollektivini və xoş ovqatın aparıcısı Namiq Fərhədoğluna eşq olsun, uğurlar. Fərhəd qardaşımı salamla. Öpürəm sizi, doktor. Mən sizdən çox xahiş edirəm ki, bir AZSL nümrəsi efirdə deyin. Mən tamaşaçılar deyirlər ki, bəs doktorun AZSL nümrəsi. Rayonlarımızda bilsiniz ki, bu belə bir kampaniya var da. Gündə 30 qəpik çıxır, ilmitsizdir. Qulağına qoyurlar, nə qədər istəyirlər səndən danışırlar. Ona görə çox xahiş edirlər ki, 050 ilə olan bir nümrəsini. 050-635-04-22. 050-635-04-22 070-236-11-11 var 055-250-10-80 YouTube'da Dr. Seyfəddin Əsəd Facebook'da Dr. Seyfəddin Əsəd Instagram'da da var orada yazılıb Dr. Seyfəddin Əsəd yazmaqla gündəlik məlumatları ala bilərsiniz. Bəli dostlar, bax belə bizim dəyəri doktorumuz isə mən redaktorumuzdan və sənənən xahiş edəcəm ki, doktorumuzun eyni zamanda SIM nümrə, AZSL nümrəsi də geçsin evdə, çünki tamaşaçılar istəyir. Təyyar müəllim, mənim dəyəri dostum, Kəlbəcərli balası, gözəl insan. Nə var, nə yox, nə tərsiz? Çox sağ olun, Namiq müəllim, var olun. Allah sizə ömür versin, Allah sizi min budaq eləsin. Var olsun, cümləmiz inşallah. Dəyərli insansız, minnətdarıq. Biz də tamaşaçılarımızı salamlayırıq. Hörmətli qonaqlarımızı, doktorumuzu, Vaqif müəllimi, dostumuzu. Ansamblımızı salamlayırıq. Çox sağ olun, var olun. Allah sizə dəyməsin. Kəlbəcərə də qar yağıb da indi. Bəh, özə Kəlbəcər şəhər. Həm oğlu Kəlbəcərdəndir. İnşallah gedər, yurda qonağımız olar. İnşallah. İnşallah. Qışda yaxşı qarda düş qəbul edərsiniz. Onu ləzzət bir başqa. Bir başqadır. Əziz dostlar, bizim sənin ulduzun yarışmamızın, 13 yarışmamızın başladıq. Gözəl istedadlar var Seyfəddin doktor. Bir gün yarışma gündə gələrsiniz, dinləyərsiniz. O istedadlarla tanış olarsınız. Çox gözəl səslər var, gözəl musiqiçilər var. Çox gözəl. Bu seçimdən bəstəkarımız Rahim Məhmədov da, əməkdar artistimiz Zamanşir Məhmədov da, Rəhlə xanım da deyir ki, bu indiki bu 13 yarışmamızın seçimi hər biri birindən gözəldir. Gözəl iştirakçılardır, istedadlardır. O iştirakçılardan da biri Elman Görənboylu. Elman deyir ki, Namiq müəllim, mikrofon verir zəhmət olmaz. Gəl bura. Yaraşıqlı oğlandı, məşallah. Səhnəyə yaraşır. Bir insanın qəlbi nətərdirsə, onun ürəyinin, onun hansı ki, vurur simasına. Bu da çox yaraşıqlı bir oğlandı. Saz ifaçıdır. Həm də tələbəm. Yox, tələbəm deyil. Bir dəfə gəlib dərsimə, mən onu əziyyətini çəkib öyrədən var. Mən elə hər şey mənim, mən onlardan deyiləm. Bir dəfə yanıma gəlib istiqamət vermişəm, məsləhət vermişəm bir müəllim kimi, bir illərin sənətçisi kimi, bir ustad oğlu kimi. Elçin müəllim öyrədir bunu. Elçin Aqqıstafalı var, aşıq dostumuzda onu da salamlayıram. Məndə paxıllıq yoxdur. Əgər bugünkü gündə bu fürsət varsa, bu efir məkanı mənim əlimdədirsə, rəhbəri sağ olsun. Və o aşıqın da adını çəkək ki, nə olar ki, efirlərə az çıxır, efir məkanlarında görsənmir. Onun adını da çəkəndə onun ürəyi xoş olur və belə olmaq lazımdır. Onu da salamlayıram. Gözəl aşıqdır, gözəl oxumağı var. Elçin Aqqıstafalı, elə mi? Dərdin əlim. Buyur, tamaşaçıları salamla. Əvvəlcə müğənilərimizi salamlayıram. Doktorumuzu salamlayırsan. Doktorumuzu və sizi salamlayıram və gözəl ansamblımızı salamlayıram. Mən buradan deyirlər deyən qardaşım Səid və bacım Dənizi salamlayıram. Baba, Allah səhəlsin. Babanı deyək görüm adını. Marif babam. Marif baba, eşq olsun. Baba olan da elə bir baba olar. Baba olan da maşallah elə bir baba olar. Pasqanın ağzını açıb xərcləyirdi. Yox, belə olmalıdır. Baba belə olardı. Baba belə olardı. Seyfəddin doktorun özü də, məşallah, baxıram ki, həməşə nəvələrlə, İnstagramda, Facebookda paylaşıb, onlardan zövq alır. Belə olmalıdır. Kim üçün yaşayırsınız siz? Balalar üçün, nəvələr üçün, insan tək özü üçün. Babanın dedin adını Marif baba. Nənə də maşallah olsun. Sevda nənə. Sevda nənə. Bəs yaxşı indi. Bu ata... Ananın atası, dədənin də bir, onlardan da deyir. Onlardan salamlamışsan onlarda. Salamlayıram. Onlar da deyir, sonra küsəcəklə deyir. Atamın adı Emin, anamın adı Leyla. Can, Allah sağlasın. Nə ifədəsən bugün? Bugün saz havasından Qoca Qartal və Kərəm Rüzəl. Yox, Qoca Qartal sözüdür, Azaflı Dübeytisi. Azaflı Dübeytisi. Yeşdəcək, bir bən şeydə görüm.
Bir bənd şiir, qoca qartalını nə gəzirsən, dağlar qoynunda qoynunda. Bala gördüm anasının, ağlar qoynunda qoynunda. Niyə qəlbin qaralıbdı? Niyə qəlbin qaralıbdı? Ay Vaqif. Gül üstünü xar alıbdı. Şalamalar saralıbdı, tağlar qoynunda qoynunda. Yaz azaflı, dilə gəlmə, Allah rəhmət eləsin. Uçdu bülbül gülə gəlməz. Uçdu bülbül gülə gəlməz. Keçən keçdi, ələ gəlməz. Keçən keçdi, qayıtmaz ki. Keçən keçdi, ələ gəlməz. Tağlar qoyunda qoyunda. Ustada rəhmət, sağlar qoyunda qoyunda. Azablı mükarı Allah rəhmət eləsin, o bizim böyük ustadımız idi. Deyir ki, məni bəlalara qərq edən bilsən, sən demə öz dostum, sirdaşım imiş. Təbii ki, o da nağarası dostlardan deyir. Diqqətlə qulaqsın. Məni bəlalara qərq edən bilsən, sən demə öz dostum, sirdaşım imiş. Gözlərimi tutub, başımı kəsən, sən demə el oğlu, qardaşım imiş. Hansı ki, çox haqsızlıqlar görüb də nağarası dostlardan. Bir afət düz yoldan qaytarır məni, elə bil dünyadan qoparır məni. Gördüm bir daşqın sel aparır məni, sən demə özümün göz yaşım imiş. Azaflı şah gördüm zülmə nur deyir. Dəryalar üstündə saray qur deyir. Ay Seyfəddin doktor, gördüm bir özgə səs, durma, vur deyir. Sən demə döydüyüm öz başım imiş. Şeyrə, Allah Azaflı baba rəhmət eləsin, bizi dostlarımız izləyir. Şir Məhməd müəllim, Binəqədini keçmiş izlə başçı, Təvəkkül Universitetinin prorektoru, mənim dəyəri dostum, onu salamlayıram. Seyid İlham dostumuz var, Füzilli balası, Qarabağlı balası, döyüşçümüz olub, bizləri izləyir. Elə verişə gecikməyimdə də İlhamın böyük rolu olub, məşallah səhətiniz nə olub, bu bir imkan verin, verişə hazırlaşıb. Təbii ki, dəyəri dostlar deyir, qar yağıb gedək, harada hınuşka yiyək. Sən də dostlar var? Hardan? Yandır mikrofonu əzir, mikrofonu söndürmən, qo açıq qalsın, Vaqif. As, as. Nə etdi, mənə ver görəm. O qızı bir o. Yaxşı, qızıbsa onda yib yoxdur, onda daşın, onda, buyur, danış, reklamlarına girmişik vaxtı. Qorlov şəhəri, Ukraniyanın Qorlov şəhərinə bizi izləyirlər, Nati qardaşımız, Cimi qardaşımız, Rüyal qardaşımız və hamısı bizi izləyir, salamlar olsun onlara. Ümumiyyətcə, bilirsiniz ki, Lider TV dünyanın hər bir yerində yayımlanır. 13-30 olanda hamı liderə köklənir. Xoş ovqata baxır ki, ovqatı xoş olsun. Əziz tamaşaçılar, öpürəm sizi, bağırma basıram, tanırım sizləri qorusun. Dünya Azərbaycanlıları tanırım, qorusun. Allah əskərlərimizi qorusun. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah qazilərimizi qorusun. Allah bizim Ali Baş Komandanımızı qorusun. Və yaşasın Azərbaycan. Qarabağ Azərbaycandır. Reklamlar. Telli telli otellerin gel buraya.
qarasa tellərin, sənin o qara tellərin. Təşəkkür, təşəkkür. Allah dədəl əskərə rəhmət eləsin. Ustadın gözəl sözlərlə başladın. Bugün bizim Astaradan verişimiz izləyiciləri çoxdur. Bir dostumuz var, Elnur Astaradandır. Elnurun bacısı oğlu Tunarın 4 yaşı tamam olur. Zabir, bir şəkil zəhmət olmasa verə bilərsən ekrana, dostum. Görək hazır illərimi, yoxsa az sonra mı? Hə, yaxşı, yaxşı. Onu da deyim. Az sonra deyərəm onları. Bizim bir balam, orada bir balamız var, 4 yaşı var. Onun istədilər ki, özü də vətənpərvər, əskər formasında bir şəkil çəkib atıb. Mən də bu vətənpərvərliyi çox sevirəm. Hə, dostlar, mənim təşəkkürlərim var. Onu edim bizim dəyərli sponsorlarımıza. Sonra keçək nəyə? Dəyərli Seyfədin doktordan görək nə açıqlaması var. Onu işləyəcək. Az sonra. Doktor İlqar Alışov, Dəmir Yol Xəstəxanasında çalışır, bizim dəyərli doktorumuzdur. Uşaq vaxtı uşaqlarımız o qədər qəpi yudurlar da, qəpi. Barəcə vaxtı, indi bilmən, Vaqif, sən uşaq vaxtı dəcəl olmuşsan, yoxsa yox. Uşaqlar qəpi yudur. Mən də o vaxt udumamışam, qəpi tapırdım da, udumaq, o vaxtı qəpi nə gəzir. Bizim dəyərli doktorumuzun yanına barəcə uşaqlar aparırlar, hasantıqla o qəpi çıxardır oradan. Dəmir Yol Xəstəxanasında çalışır, orada şöbə müdürdür, mədə bağırsaq həkimidir. 050-250-15-16, 012 ilə 499-49-99 nümrəsinə səhv vurub müraciət edə bilərsiniz. Və bir təşəkkürüm də var, Natiq Loğman. Loğmanımız Natiq Mirzəliyev. Bu da gözəl loğmanımızdır. Yırtıq xəstəliyinin müalicəsi ondadır. Bel yırtığı deyilən bir xəstəlik var. Onu təbii üsullarla müalicə edir. Hər dəfə verişimizdə də gəlib gedəndə tamaşaçılar çox zəhv vururlar, təşəkkür edirlər ki, həqiqi mənada nə yaxşı ki, xoş ovqat verişi var idi. Neçə illərdir biz əziyyət çəkirdik. Amma hansı ki, o loğmanımızın, Natiq Mirzəliyevin o təbii üsullarla çox gözəl müalicə edir. Əlaqə nümrəsini deyim, yazın. 070-335-90-15 və 050 ilə 398-40-37 nümrəsinə müraciət edə bilərsiniz loğmanımız Natiq Mirzəliyevə. Və təbii ki, bizim dəyərli doktorumuz buradadır. Allah sana sağlıq versin, Seyfəddin Əsəd. Zob xəstəliyi, miqrev xəstəliyi, bir çox xəstəliyərin müalicəsi bizim dəyərli doktorumuzdadır. Təbii üsullarla, zəli ilə, qurbağa ilə, arı ilə müalicə edir və insanlara şəfa verir. Göydə Allah, yerdə də təbii ki, bizim dəyərli doktorumuz Seyfəddin Əsəd. Sağ olun, Namiq Məlim. Buyur, əzim, buyur. Namiq Məlim, çox təşəkkür edirəm. Təqdimata görə və olan deyirəm. Təbii bu gün insanlarımızın çox narahat eləyən, çox maraqlandıran problemlərdən biri qanın qatılığı, qan qatılığı nəticəsində də damar, bir də damarların daralması. Bəli. Damarların daralması, bəli. Damarlar necə özünü göstərir, niyə daralır? Oturaq iş, fiziki işin azalması, artıq çəki, qidaların qarışdırılması, küllü miqdar normadan artıq xolesterinli, zərərli xolesterinli qidaların qəbulu, yəni yağlı qidaların qəbulu və ona ekvivalent olmayan fiziki hərəkətin olmaması və eyni zamanda təbii ki, müxtəlif peşə ilə əlaqədar olaraq və oturaq işlə xüsusilə də əlaqədar olaraq və insanlarda orqanizmin fiziki hərəkətinin azalması nəticəsində damarların hərəkətinin azalması, son nəticədə müxtəlif yığıntıların əmələ gəlməsinə damarlarda və onların daralmasına səbəb olur. Son, tutaq ki, bu baş damarlarında daralma yarandı Namiq müəllim. Bu özün nədə göstərir? Baş gicəllənmə, başda səs, başda ağrı,
Və beyin damarlarının aterosklerozu əmələ gəlir və sonra da orada trombun əmələ gəlməsinə şərait yaradır. Tromb əmələ gəlir, nə olur? Pariz, paraliz, yataq xəstəsi və yaxud həyatını itirir. Ürəyin tac damarlarında əmələ gələndə nə olur? Daralma, tutulma, ürək əzələsinin infarktı. O da yenə onun həyatını... İnsanın həyatı məhv olur. Məhv ola bilər və yaxud da ki, əlil ola bilər və yaxud da ki, xeyli dərəcədə sağlamlığını itirə bilər. Ayaq damarlarında olanda nə olur? Ayaq damarlarında kəskin tromb yaranır, qızartı, ağrı, şişkinlik və o trombun bir hissəsi qopub, gedib yenə ürəyin tac damarında infarkt verə bilər, beyin damarlarında tromboz verə bilər, böyrək damarlarında, ağrıcay damarlarında yarana bilər, trombimbaliya ola bilər. Və son nəticədə də çox ciddi fəsadlara gətirib çıxarır. Məsələn, ayaqda olanda insanlarımızın həmi kosmetik gözəlliyi itir ayaqlarının, həmi orada o damarlar çox pis şəkildə bərkir, daim ağrı verir, çox ayaq üstü olanda şişkinlik verir. Və təbii ki, bunların da müalicəsində ilk növbədə nə etmək lazımdır? Qanı durultmaq lazımdır. Qanı durultmaq üçün də Allahın insana verdiyi nömrə bir zəlidir. Zəli 250-dən artıq qiymətli fermentdir. Buraxmaq nə vaqiməli? Qanı duruldur. Çünki biz qanı durulmaq üçün kimyəli dərmanlardan heparin, kleksan, aspirin və digər vasitələrdən onlar da bir gün kəsən kimi ikinci gün qan qatılaşır. Zəli qoyduran adam 6 ay qan duru qalır və çox xeyri bir şeydir. Mən zəli özüm keçən 2 dəfə də sizin yanınıza gəldim. Çox xeyri bir şeydir. İndi bir ildə gərək bir gəlmək lazım. Niyə istəməsin? Təbii ki, yaşamalıyam ki, mən xalqa xidmət edirəm, incə sənətimizə xidmət edirəm. İnsanlar var ki... Bir yaramazın yaşamağındansa yararlı adamların yaşamayı. Həyatda niyə yaşayır bilmir. Amma mən ən azından bir indiyənə qədər bir mindən çox tələbələr yetişdirmişəm. Ondan sonra bir 13 Sənun Ulduzun yarışmamda, hər yarışmada bir 35-40 gənci tanıtmışam efirə. Kökürə sazı 7 kökürə sazı yarışımı etmişəm. Hər yarışmada bir 20 nəfər tanıtmışam. 4 ildə bir veriliş gedir. Ən azından verilişdə bir ən azından bir 5 dənə, 4 dənə gənci çıxardıb efirə tanıdırıq, tanımışdadını. Bu mənim xidmətimdir. Amma sizlərin nə xidmətləri var? Qoy onda mən davam edeyim. Əgər siz zarafata keçin. Yox, dostumuz var. Bilirəm, dostunuz onu bilirəm. Vaqif müəllim. Şəkildir də, şəkillərdən zarafat eləmək çox çətin. Olmaz, həyat olmaz ki. Və təbii... Zarafat eləyəcək. Yox, eləmə, qoy saxla. Yarışdan sonra edəyəm. Yarışdan sonra. Və təbii ki, eyni zamanda damarları təmizləmək üçün zeytin yağından istifadə etmək məsləhətdir, Vaqif müəllim. Zeytun yağı da damarları təmizdir və gündəlik təmiz zeytun yağı qəbul etmək həm xolesterin azaldır qanda, həm də damarların təmizlənməsində iştirak edir, həm də zərərli yağ sayılmır. Və üçüncüsü təbii ki, nar. Çox gözəl qanın tərkibini dəyişir və damarların təmizlənməsində çox gözəl iştirak edir. Necə ki, narın qabığı qurt qovucu kimi istifadə olunduğu kimi, eyni zamanda onun şirəsi də həm isalaradan qaldırır, demək onu qəbul edəndə, həm də damarların təmizlənməsində iştirak edir. Və təbii ki, badam. Badam qəbulu da çox gözəl effekt verir. Qırmızı çuğundurun qəbulu, sarımsağın qəbulu. Sarımsaq həm virusları məhv edir, həm də damarları təmizləyir. Və təmizləmək üçün bir məlhəm deyil. Götürürsünüz, 10 baş sarımsağı keçirirsiniz sürkəşdən, 10 baş limonu keçirirsiniz sürkəşdən, 1 kilo bala qatırsınız, 1 həftə qarantıda saxlayırsınız, gündəlik taxta qaşığından qarışdırırsınız, 1 həftədən sonra 1 xörək qaşığı kək artıqsa, yat çoxdursa, gündə 3 dəfə yeməkdən yarım saat əvvəl qəbul edirsiniz. Yox, kiçikdirsə həcm, çəki, yaş, onda 1 çay qaşığı gündə 3 dəfə qəbul etməklə xeyli dərəcədə damarları təmizləmiş olarsınız. Eyni zamanda təbii ki, orada bizim arı südümüz var. Arı südü haqqında danışarıq. Görürəm nəsə... Yox, danışın, yox, yox, danışın, danışın. Arı südü... Diqqətən dinləyirəm mən. Var olasınız. Arın çox qiymətli bir məhsuludur. Onu demək ki, qəbul edən hamilə xanımlar, uşaqlar gələcəkdə immunitetdə dözümlü olurlar, ağıllı olurlar, sağlam olurlar. Eyni zamanda arı südü arının ən qiymətli məhsuludur. Burada bir arı südü kremi də var. O da üzdə olan qırışları, ləkələri, cibzələri təmizləyir. Və arı digər məhsulu propolis də virusları məhv edir. Təbii antibiotik, min bir dərdin dərmanı. Mədə bağırsaq xəstəliklərində, yuxarı tənəffüs yollarının xəstəliklərində, bronxitdə, astmada gözəldir. Bir şey məhlənimiz də, bu məcunumuz da cinsi gücü artırır. Vaqif müəllim demişkən, immunitet artırır, maddələr mübadiləsini gücləndirir.
Və çox qiymətli məcnundur və bugün ehtiyac olan çox qiymətli bir məcnumuzdur. Sizə təşəkkür edirəm. Allahın verdiyi ömrü sağlam. Allahın verdiyi ömrü hələ axıra bax, hələ bir. Gözəl, ümumiyyətlə onu hər dəfə demək lazımdır. Allahın verdiyi ömrü sağlamı mənalı yaşayın. Gözəl bir arzudur. Təşəkkürümü bildirəm. Sağ olun. Əziz tamaşaçılar, buyurun, doktorumuzun əlaqə nömrələrini qeyd edirlər. Efir boyu gedir 070 ilə onu görürsünüz, amma tamaşaçılar zəhvurlar ki, 050 ilə var mı, 055 ilə var mı, deyirəm, yazın. 055 ilə 250 10 80. 050 ilə 635 04 22 nömrəsindən efirdə də görürsünüz 070 236 11 11 Instagram'da var, Facebook'da var, YouTube'da var, hər yerdə var. Seyfəddin doktor bugünkü gündə elə bir vallahi maşallah olsun. Mən deyərdim ki, mənəm deyən müğənnilərdən, aşıqlardan, sənəsilərdən, apazlardan siz daha çox tanınırsınız, gündəmdəsiniz və xalq da sizi çox sevir. İnanır. Təşəkkürümü bildirirəm. Var ol. Mənim dəyərli el oğlum Tovuza da quzaq dolusu bir salamlar göndərək. Redaktorumuz Zabir bəy hazırdır? Yoxsa hələ hazırlamamısınız? Yaxşı, bizim vaxtımız gedir, burada 2 dəqiqə bir dənə şəkil verməkdən ötəri mən 15 saat burada əgər kasetə yazmışsansa onda bir ifa dinləyək. Yeni bir bizim iştirakçımız da var, o da bizim bir gün qonağımızdır. Kimdir o? Cahangir, Cahangir dostumuz, sənin uzun yarışmasının iştirakçısı olub. Cahangir Şəmiyev. Salam verəm, Nagməniz. Niyə gecikmirsən? Təzən birinci mahnımı götürdüm inşallah. Ha? Tək el olsun. Yəni, bir dən olur da, insanlar var bir 5 gün, 3 gün efirə çıxanda, bir işləri gecikir, özünü ulduz sayağı sayılır. Diqqət cəlb edirlər ki, mən Namiq müəllim mənə xüsusi təqdim eləsin. Yox, elə gecikən adamları mən sevmirəm. Verişə vaxtında gəlmək lazımdır, hamıdan öncə gəlmək lazımdır. Sən ki, bir ədəbli bir oğlansan, yarışmamızda 4-də iştirak elədin. Sən xoşbəxt bir insan idin ki, sən Sabir Əliyev kimi bir sənətkar sənə xal verir. O boyda böyük sənətkarımız. Allah sizdən razı olsun mənim, çox sağ olun. Sizin böyük əziyyətiniz oldu, dəstək olursunuz, minnətlərəm. Hər zaman sənə dəstəyəm. Niyə? Çünki ədəbli bir oğlansan. Çox sağ olun. Həyatsız yanında susa bilmərəm, utancaq yanında utancaqam mən. Şeyrə bax, özündən razı adamların qənimiyəm. Səni kimlə ədəbli, sadə insanların, mən bir addım at, sən 10 addım at. Bəyək Seyfədin doktor deyir ki, reklam arası deyirlər ki, Namiq niyə özündən belə razıdır? Reklam arası deyir, özümdən razı deyiləm, əziz dostlar. Niyə narazı da olmalıyam özümdən? Niyə narazı olmalıyam? Niyə? Gördüyüm işlər, Azərbaycan telemekanında yeganə insanam ki, sponsorsuz veriş edirəm. Bu boyda tələbələr edirəm. Yeganə insanam ki, bu boyda hansı ki, yeganə insanam ki, incəsənət aləmində ikinci bir adama nəsib olmub ki, gündə 2 saat efir aparsın. Buna qoçalam da. Apar, artıq 7-8 ildir. Sənin oradan düş aşağı, baş beynimi apardın şu qulağımda. Buyur. Artıq 7 ildir, 8 ildir bu işləri görürəm. Dayanmadın. Niyə narazı olmalıyam? Ona görə, dostlar, Allah hər kəsin ürəyinə görə versin. Mən hər zaman çalışıram ki, insanlara yaxşılıq edim. Hər zaman. Düz sözü deyən adama deyirəm. Düz sözü də kimliyindən asılı olmayaraq, doğma qardaşım olsun, onun səhvi varsa onun üzrə deyirəm. Və xoşum gələr ki, mənim də xoşum gələr ki, kimsə mənim səhvim olanda dalımca danışmasın. Üzümə desin ki, Namiq müəllim, sənin bu səhvim var. Bu da mən də çalışaram. Biz ideal insan deyilik. Hər birimizin səhvimiz var. Düz demirəm, əzizim. Tamam, elə düzdür. Buyur, eşidirəm səni. Burada mahnını təqdim edeyim. Buyur, buyur, təbii ki. Niyamətli müəllimin, dəyərli sənətkarımızın bəstəsidir. Eyyar mahnısı. Eldar müəllimin aranjmanı, Eldar Ələkbərovun, dəyərli sənətkarımızın. Hə, Eldar da salamlayıram. Eldar Ələkbərovu salamlayıram. Allah razı olsun. İcazə almışsan Eldar Ələkbərov? Bəli, halallığım verdi. Halal olsun. Eldar Ələkbərov yaxşı sənətçidir və dostumuzdur. Onun heç vaxt qəlbində paxıllıq yoxdur, mən bilirəm. İndi bir təbrikim var, o təbrik edim, bəyəxtən nəsə o təbriki etmək istəyirəm, alınmır. Alınmır, niyə alınmır? O bizim Elnur Astaralı, mənim dəyəri dostumdur. Yaxşı da bir insandır, Seyfəddin doktor. Bu koronavirusla bağlı birisiniz ki, ən çox nə deyirlər həkimlər? Siz həkimlər deyirsiniz ki, sitrusdur, meyvələr yiyin. Bu da sağ olmuş, maşallah olsun. Qışda, hər gün, 2 gündən, 3 gündən bir də görürəm ki, maşallah olsun. Bir karofka mandalin, apelsin, var olsun, payın çox olsun. Yox, vermirəm. Niyə verirəm ki? Gəlir də. Niyə verməliyəm ki? Sağ olsun, fanatlar. Allah tələbələrin canı sağ olun. Yox, tələbə deyil o. İzləyicidir. İzləyicimizdir. Elnur Astaralı, payın çox olsun. Həmişə payın
Çox olsun qardaş. Bax, birində keçən dəfə Yusuf Mustafa verişimizdə qonaq idi. Bir pasırqa da Yusuf müəllimə göndərdi. Birində bu Vaqif Şixəliyevə göndər. Göndər. İstəmirsən sən? Özün bilərsən. İstəmirsən onda get al. Sən Elnur Astaralı bir xahiş edir ki, məndən bacım oğlu deyib Tunarın 4 yaşı tamam olur. Gəlsin ekrana. Da bu gözəl balamızın, görsən şirin balamızın özdə əskər formasında şey. Bəli. Əskər salamı verir. Allah səni qorusun. Səni toyuna gələk bizim dəyərli müğəllərimizdən bir yerdə inşallah. Astara rayonunun Şəbə kəndi. Şəbə qəsəbəsi. Var elə bir kənd. Düzdür, Astarada çox olmamışam. Şəbə qəsəbəsindədir. Atası Tariyer müəllim, anası Günel xanım. Təbrik edirəm. Təbrik edirəm. Allah saxlasın. Atalı, analı böyüsün. Nənəli, babalı böyüsün. Və Elnur dostumuz da sağ olsun. Astara qucaq dolusu salamlar göndərək. Sən də masallı da. Lerik dağları. Bəh, bəh, bəh. Cənub sonrasında bir qucaq dolusu. Cənubları bir alqışlayaq da dostlar. Mən hər zaman efirdə Gədəbəy, Toğuz, Qazaq, bizim qərb zonamız həmişə mənim üçün doğmadır. Bir də küsürlər ki, Namıq müəllim, biz hər gün axı sizin verişə baxırıq. Niyə? Bax, sizlərə xüsusən salamlar göndərdim. Xan Lənkərana, Astara, Masallı, Yardımlı, Lerik, Cəllabat. Şəkkiyə, işte Şəkkiyə uzaq doğrusu salamlar göndərəcək. Buyur, dinləyək İfanı.
Teşekkür, teşekkür. Mahnıya güzel bir can vermişsin. Çok güzel, çok güzel. Öyle güzel okumuşsan ki, vakıfa deyirəm ki, bak, gençdiler. Bunları biz ruhtan salmamalıyıq. Uğurlar arzu edirəməzdim. Uğurlarım bol olsun. Həmişə belə gözəl ifalar yazdır, gəl. Yaxşı. Bugünkü gündə, əziz dostlar və əziz qonaqlar, bura hər bir gələn insan mənim qonağımdır. Hər bir, bura lider mənim ikinci evimdir. Mən gələn o bəzi aparıcılar var, qonaqlarla pis rəftar edirlər. Onların nə bilim var da bəzi aparıcılar reyting xətrinə 50 hoqqalardan çıxırlar. O nə kanalın rəhbəri var olsun, nə kanalın rəhbəri icazə vermir ki, o şeyləri biz edək. Nə də mən heç bir zaman etmirəm. Çünki mən özüm verişlərə gedəndə o qədər hoqqa oyun çıxardıblar ki, o qədər reyting xətrinə, o qədər qalmaqallar ediblər. Ona görə bugünkü gündə verişlərə gedəndə say seçim edirəm ki, hansı verişə getmək olar, hansı verişə getmək olmaz. Çünki niyə? Artıq mən Aşıq Namik kimi bir brendəm. Mən hər zaman efirdəyəm, layihələrim var. Hər kəs 7-dən 77-də məni tanıyır. Mən illərdir qəpik-qəpik qazanan, bir hörmət qazanan və efirdə hansısa bir aparıcının, hansı ki o qardaş kanalda vardı o vaxt, iki dənə aşıqla biz yüzə qoydu. Məsələn, lazımsız. Əslində mən sənətdən danışırdım orada ki, yəni aşıq bu şəxsə deyirlər ki, aşıq saz çalır, oxuyur, şeir deyir, dastan danışır, buna aşıq deyirlər. Məsələn, orada nə oldu? Sonra da aşıqdan da gəldi, biz söhbətimizi elədik, aşıq da dedi, səhv mənimdir, mən deyir, nəysə, söhbəti bağladıq öz aramızda. El oğlu yox, biz dostluq, qardaşıq öz yerində. Amma burada qazanan kim oldu? Kanal oldu, veriş oldu. Və o verişi də dərhal bağladı kanal rəhbəri, sağ olsun. O digər kanalın. O verişi də dərhal bağlandı. Ümumiyyətlə, bir iki kanalda mənə qarşı protif verişlər olub. Nəsə danışıblarsa, dərhal o veriş bağlandı. İspesdə də bir veriş var idi, dərhal onu da bağlandı. Yəni, bilməlisiniz ki, əziz tamaşaçılar, kimə nə söz deyirəm. Yəni, bunlar var, bunlar. Hamısı gedirdilər o verişə. Bunların hamısı. Allah qoymadı, gedirlər o bir veriş var, bunlar. Bunlar da gedirlər o verişə. O verişdə də mənim dalım, mən çağırdılar verişə getmədim. Qalmaqal olandı verişdə mənim nə işim var? Aşıqlıqdan əlavə, bugünkü gündə mən bir kanalın simasıyam, aparıcıyam. Mənim nəyim olasım da qalmaqal oldu, getmədim. Sonra mənim dalımca danışdılar. Mən də zəhv edim dərhan kanal rəhbəriyinə. Qardaş kanallardan bir deyərəm az. Orada aparıcının verişini də dayandırdılar, bağladılar. Aparıcını da kanaldan qovdular, getdi. Yəni, bilməlisiniz ki, kimə nə söz deyirəm, kimin bostanına daş atıram, ona görə heç bir zaman bizim verişimizdə qalmaqal ola bilməz. Bizə qalmaqal lazım deyil. Bizdə ancaq sənətdən danışmaq lazımdır. Gəlmirsən, ifaların var, yeniliklərin varsa buyur danış. Düz demirəm, əzim. Bəli. İndi isə reklamlar. Reklamlardan qaydanda bizim dostumuz, əm oğlumuzdan gözəl bir ifa dinləyəcəyik. Reklamlar, dostlar. Aşıq Namik Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Həyat Orucuzadə 2. Əmrah Aranlı 3. Qismət Kəlbəcərli 4. Vüsal Maştağalı 5. Məleykə Təmriverdiyeva 6. Fərid Fəryad 7. Sarif Qazaxlı 8. Fəridə Mirzeyeva 9. Əli Cəllabadlı 10. Gülnur Məmmədli 11. Elcan Talış 12. Eltaz Şahverdiyev 13. Orxan Vaqifov 14. Səməd Lerikli 15. Elman Məmmədov 16. Sevinç Süleymanzadə 17. Zabil Tovuzlu 18. Ömər Xaçmazlı 19. Nüsrət Qusarlı 20. Əmirxan Daşkəsənli 21. Yağud Dağlar qızı 22. Baxşəli Kamiloğlu 23. Nurlan Məmmədov 24. Murad Qazakov 25. Surxay Astaralı 26. Dərya Tovuzlu Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 8270-ə 1 səs, 9270-ə 10 səs, 9570-ə 20 səs yollaya bilərlər. Səs ver və Xoş Ovqatda sənin ulduzunu özün seç. Miqren xəstəliyi dünyanın ən böyük problemlərindən biridir və onun hələlik müalicəsi dünyada yoxdur. Miqren, yəni baş ağrısı deməkdir, beyin toxuması oksigenlə normal qidalanmır, müxtəlif formalarda özünü göstərir, həm boyun formasında, həm gecə formasında, həm alın formasında, həm burun formasında və auralı aurasız miqren var. Dediyim ki, miqrenin hələlik dünyada müalicəsi yoxdur və onun müalicəsi yalnız bizdə premium klinikasının təbii üsullarla müalicə mərkəzindədir. Zob xəstəliyi də çox geniş yayılmış xəstəlikdir, özünü müxtəlif formalarda göstərir, istər düyünlü zob, difuz, toksik zob,
veyahut da ki tiroidit, yani haşamito hastalığı formasında bütün növ zob hastalarının müalicəsində qurbağa ilə müalicə möhtəşəmdir. Təbii sularla müalicə möhtəşəmdir. Ürək damar sistemi xəstəlikləri, əsəb xəstəlikləri, bütün növ xəstəliklərin müalicəsinə əlaqədar olaraq premium klinikasının təbii sularla müalicə mərkəzinə bizə müraciət edə bilərsiniz. Allahın verdiyi ömrü sağlam və mənalı yaşa. Ne olaydı sevgilim, bak belaca kaldım. Mahvelecek dolardım. Bizir beni tanhalık, ne zamanım olaydı. Ne zamanım olaydı. Ne olaydı.
Təyyar Mirzəyev, gözəl xanəndəmiz, eşq olsun qardaş. Allah Məhəbbət Kazımova rəhmət eləsin. Bizim əvəz olunmaz sənətkarımız elə gözəl bunu oxuyub ki, və bizim Mirələm qardaşımız, Allah can sağlığı versin, o da gözəl oxuyub. İlkin Əhmədov da gözəl oxuyub. Hərəsi özünə bir məxsus oxuyub. Sən də daha özünə məxsus oxumsan, sağ ol, səsinə və ürəyinə sağlıq. Kimə söz verək? Kimə söz verək? Gənc saz ifaçısı, gənc saz ifaçısı Elman Göranboylu. Göranboydan bizim dostlarımız çoxdur. Fahı müəllim var, mənim dəyərli dostum. Onu salamlayıram. Orada bizim milli qəhrəmanımız var. Rasim müəllim. Allah can sağlığı versin. Orada çox dəyərli insanlar var. Rasim müəllim də mənim dostum var. Mən də onu salamlayıram. Göranboydan çox izləyirlər bizi. Orada mən dəfələrcə erişənliklərində olmuşam. Fahı müəllim orada tanımayan yoxdur. Dəyərli bir qardaşımızdır. Göran Şadığı, orada hansı ki, Şahin Şadığı evinin müdürüdür. Dəyərli bir insandır. Hər zaman oradan keçəndə deyir, gəl bir qonağımız ol. Ağza kənddə dostlarımız var. Göran boya qucaq dolusu salamlar. Göran boy bilsiniz ki, orada düşmənlə həmsərhəddir. Eşq olsun Göran boylara və bütöv Azərbaycanımıza. Reklam arası Şamaxıdan zəhv vurmuşdular ki, nə olar bir Şamaxıya da salamdır. Bütöv Azərbaycanımıza salamlar olsun. Yaşasın Azərbaycan. Hazırlaşdın? Buyur. Buyur görüm. We'll be right back.
Aman uğurlar əzim, uğurlar. Düzdür, bir iki yerdə yüngül var, hansı ki ritimdən. O da təbii ki, İsbəx Vaqif Şəxəliyev deyir ki, bizim aşıqlarımız var ki, saz ifaslarımız var. Aşıq deməzdim. Heç ritmə düşə bilmirlər. Tam səmimi deyirəm. Yəni, mən hər zaman deyirəm ki, nə olar ki, ritimlə ifa eləmə. Aşıq həmişə dədə-baba qaydasından özü... Onlar həmişə özləri ifa eləyib, özləri oxuyub deyə ona görə. Amma sən çox gözəl ifa elədin və bundan üçüncü səfərdə sən ifa çıxırsan. Bundan üçüncü səfərdə gözəl də ifa edirsən, biraz üzərində məşğul olsan, biraz da ritimlə məşğul olsan, biləm ki, gələcəkdə səndən gözəl aşıq olar. Həm saz salmağın var, həm də oxumağın var. Sənə aşıq demək olar. Nəsə deməksən? Buyur, buyur, təbii ki, ola bilər. Nə sözün varsa, buyur deyə. Namik müəllim, mən sizə təşəkkür eləyirəm ki, mən bu belə tanındısınız xalqımıza. Təşəkkür eləyirəm ki, mən bu verişlərə çıxardısınız. Mən burdan həm də babamın iş yoldaşları, türk dostlarımız da həm də. Türkün türkdən başqa kimi var? Heç kimi? Hüseyin əmmi və Nail əmmi salamlayıram. Belə üzünü belə tutar, bir qəsə, bir ekrana deyir. Maşallah olsun, səhniyə də yaraşır. Səhniyə yaraşır, maşallah. Təşəkkür edin. Maşallah olsun. Uğurlar, mən də babanı, türk yoldaşlarını, türk dostlarını, iş yoldaşlarını salamlayıram. Allah can sağlığı versin. Və uğurlar arzulayıram. Uğurlar arzu edir, sağ ol. Bax, Vaqif, əhsən. Bu sözlər deyiləndə, bu gənc də bir sevinir ki, Vaqif Şəxəliyev, bizim dostumuz Yusif və Seyfəddin Həkim, təyyar qardaşımız. Belə gənclərə bu xoş sözləyəndə, bunlar daha da çox pərvazlanır, ruhlanırlar. Bugün atam Aşıq Fərhad sizləri salamlayır. Seyfəddin doktor, sizləri salamlayır. Hər kəs. Öpürəm, var olun. Qədəbəyə salamlar olsun. Afiq, sənə də salamlayır, deyir Afiqə salamlayıram. Gedək Qədəbəyə. Bugün Elman Zəngiranlı var, bizim dostumuzdur. Polis işçisi olub və Qarabağ döyüşçisi olub, amma indi pensiyadədir. Mən deyə belə, bizim onun nəvəsi Lalənin ad günüdür. Neçə yaşıdır bilmədim, ad günüdür. Deyirəm, təbrik edirək, Lalə xanımı təbrik edirək. Ümumilikdə bugün kimin ad günüdür, şən günüdür. Allah həmişə xalqımıza gözəl günlər nəsib eləsin. Bu xəstəlik də tezliklə bizim üstümüzdən uzaq eləsin. Tezliklə toylarımız, nişanlarımız, gözəl günlərimiz olsun da Yusuf Səfərov Moskva, Rusiyaya getməsin. Elə gəlsin Azərbaycanda toylarla. Ha, qardaş? Bəli. Reklamlar, dostlar. Reklamlardan sonra dəyəri doktorumuz Seyfəddin Əsədin yenə bir açıqlaması olacaq. Görək tamaşaçılara nə deyəcək. Reklamlar. Brilliant xalça yuma mərkəzi üçün təmizliyin fəsli yoxdur. Odur ki, xalça palazlarınızı, tül, pərdə, yun, yorğan döşəklərinizi, sintifon və matraslarınızı bizə etibar edin. Digərlərindən fərqli olaraq götürülən əşyalarınız bizdə sığortalıdır. Yumuşaq dəstlərin yerindəcə yuyulması səyyar komandamız tərəfindən icra olunur. Xalça palazlarınız ünvanından götürülərək ən son texniki nailiyyətlərlə yuyulub, qurudulub, ətirlənib, abirluqlanıb ünvana çatdırılır. İndirim kampaniyasından da yararlana bilərsiniz. 1 kvadrat metr üçün 1 manat 50 qəpik. Brilliant xalça yuma mərkəzi. Müştəri məmnuniyyəti əsas hədəfimizdir. Bakı Dəmir Yol Xəstəxanasında gastroenteroloq, hepatoloq, invaziv endoskopist doktor İlqar Alışov pasiyentləri qəbul etməkdədir. Endoskopik müayinəsi ilə mədə 12 barmaq varsa, kidavosuna baxırıq və həmçinin də yoğun varsa, bütün şöbələrinə baxa bilirik. Müasir avadanlıqlarla təchiz olunmuş mərkəzdə müasir anesteziologiya ilə ağrısız müayinə və endoskopik əməliyyatlar həyata keçirilir. Endoskopik vasitəni biz o polipi götürürük və xəstə yarım saat və yaxud da bir saatdan sonra evə bıraxılır. Daha çox rast gəlinən babasil 90% xəstələrdə əməliyyatsız müalicə olunur. Nadir hallarda cərrahi əməliyyətə müdaxilə etməyə ehtiyac olur. Şöbədə ötkisə, mədəaltı və qaraciyər xəstəlikləri, hepatit B və C müayinə və müalicə olunur. Digər toksiki hepatitlərlə də məşğul oluruq. Yolunuzu Bakı Dəmir Yolu Xəstəxanasından salın. Biz sağlam bədəndə sağlam ruh bəxş edirik. Thank you.
Təşəkkür Afiq, təşəkkür. Mənim bir təşəkkürüm də var. Bizim doktor Seyfəddinlə danışdıq. Burada da özü danışacaq. Natiq Mirzəliyev, loğmanımız. Sizdə bel yırtığı deyilən bir xəstəlik var. Onun müalicəsi bizim loğmanımızdadır. Efir bu əlaqə nömrəsi gedir. 070 335 9015 nömrəsindən 050 398 40 və 37 nömrəsi. Və ən böyük təşəkkür mənim Kökrə Saz evimədir. Verişin elə baş sponsoru. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsinizsə, Dostluq Künə Tətinin yanına gələ bilərsiniz. Özümüz öyrədirik, özümüz də efir məkanına çıxardırıq. Və hətta Kökrə Saz evində sazların satışı da var, təmir də var. Müraciət edə bilərsiniz. 050 733 343 210 40 05 nömrəsi. İndi efirdəyəm, telefona cavab verə bilmirəm, əziz dostlar. Xahiş edirəm, verişdən çıxandan sonra. Gecə saat 2 də olsa, 3 də olsa, 1 də olsa, nə yazırsınızsa hamısını oxuyuram və bir-bir hamıza cavab verirəm. Allah sizləri qorusun, Tanrım Azərbaycanımızı qorusun. Söz kimdədir? Söz bizim dostumuz Yusif Səfərovda. Gözəl bir ifa dinləyək ondan. Gəlsin meydana. Yusif Səfərov. Var ol əzizim.
Səfadın doktor, buyur əzim, əziz doktorum, dəyəri el oğlumuz. Nahim əlim, çox sağ ol, söz verdiyim üçün. Yaqın ki, zob xəstəliyinlə danışarsınız. Zob xəstəliyinlə danışacağım, biraz məlhəmlər haqqında məlumat verim. Buyurun. Yenə propolisdir, arı məhsuludur, təbii antibiotikdir, viruslara qarşı və mədə bağırsaq, yuxarı tənəfüs yollarının xəstəliklərində çox gözəl effekt verir. Və ömrü boyu bütün yaş qruplarına vermək olar, bütün formada, bütün yəni hamilə xanımlarda, eləcə də körpə uşaqlarda hamı içə bilər, ancaq uşaqlarda biraz doza fərqlidir, yəni yaşına uyğun olaraq verilir. 7 yaşı varsa 7 damcıdan, 16 yaşdan sonra isə 20 damcıdan gündə 3 dəfə 50 qram su ilə yeməkdən yarım saat əvvəl qəbul edilir. Bu arı südü məlhəmidir və arı südü də yenə də bütün yaş qruplarında və hər zaman vermək olar. Yalnız nəzərdə tutmaq lazımdır, arı südü insanın həm immunitetini qaldırır, həm potensiyanı qaldırır. Yəni, arı südü çox qiymətli bir qidasıdır arının. Və təbii ki, burada arı südü kremimiz var, o da üzdə olan səpkilərə, qırışlara çox gözəl effekt verir. Dərini cibzələrdən təmizləyir, dərini qidalandırır və parlaq edir. Başqa bir məcrumuz isə tərkibində keçi buynuzu və arı məhsulları var, badam yağı var. Tam təbii tərkibdədir, immuniteti qaldırır, cinsi gücü artırır, maddələr mübadiləsini yaxşılaşdırır, qaraciyəri təmizləyir, qan dövranını yaxşılaşdırır. Namiq müəllim, insanları çox narahat edən, elə cinsi gücü artırır demişkən, cinsi gücü artıran qidalar haqqında bir məlumat vermək istəyirəm. Yəni, bu qidalar kömək edir potensiyanın artmasına. Nar. Nar qanın dediyimiz kimi tərkibini yaxşılaşdırmaqla bərabər tərkibində olan qiymətli maddələrlə, vasitələrlə cinsi gücü artırır. Eyni zamanda qoz, fındıq bu insanlarımızın bildiyidir. Zeytinyağı çox gözəl effekt verir və təbii ki, acı biber. Acı biber də yenə də istifadə olunur. Orada arı zəhəri və arı məhsulları çox öndədir. Zəli qan dövranı yaxşılaşdırır. Prostatın ikinci kişilərdə ürək deyilən prostatın qan dövranı ən çox qanın keçdiyi o kiçik bir orqandan qan zəli qoyduqda, arı sancdıqda qan durulduğu üçün qan dövranı yaxşılaşır və çox gözəl effekt verir. O ki, qaldı dediyiniz zob xəstəliyi. Zob xəstəliyi çox geniş yayılır və artıq məktəb uşaqlarında rast gəlinir. Məktəb uşağında sən tutaq ki, onu əməliyyat elədin, çıxartdın. O 15 qramlıq orqan saçdan dırnağa qədər, saçın tökülməsindən çıxmasına, dırnağın tökülməsinə qədər bütün orqanlara təsir edir. Görürsünüz, əldə əsmə, tərləmə, yuxsuzluq, kəskin arıqlama, əsəbin pozulması, müxtəlif orqanların sıradan çıxmasına qədər təsir edə bilir. Və təbii ki, ona görə də orada əsas qalxanvari vəzinin funksiyasını yaxşılaşdırmaq, müalicə eləmək lazım. Müalicə eləmək üçün də bütün növ zob xəstəliklərində qurbağa ilə müalicə möhtəşəmdir. Bir də dünən mən oldum lider televiziyasında, tezdən oyan proqramında Gülnar xanımın və Azərbaycan verilişində. Orada bir qısaca nəsə iştirak elədim, gördüm yenə də insanlarımız miqren haqqında nə qədər narahatdırlar. Miqren, yəni, böyük bir problemdir. Məndə də çox zəhvurub sorsurlar. Ay, sağ ol, bilirəm onu. Və çox böyük bir faiz təşkil edir. Ona görə də və sizin də deməyiniz, ayrı-ayrı insanlar da demək, çünki bunun dünyada müalicəsi yoxdur deyin. Və nervatologdan soruşurlar, deyir, yoxdur müalicəsi. Və insanlar qalırlar namüt. Ona görə də orada təbii, niyə bizdə var? Ona görə ki, orada yalnız təbii məlhəmlər, arı, arı zəhəri, arı südü, çiçək tozu, bal, propolis, mumya və zəli, onun məhsulları və digər vasitələrlə, o cümlədən də məcun və digər vasitələrdən istifadə edirik. Miqren xəstəliyi neynir? Miqren xəstəliyində başa oksigen az gedir. Qan az gedir. Ona görə də ağrı verir. Xüsusilə xanımlarda, qadınlarda menstrual sikl dövründə, önündə və ya qutaranda və yaxud da ki, başı uyanda, soyuq dəyəndə, az qalanda, yuxsuz qalanda, yəni, kiçik bir, heç durduğu yerdə, bunda əksəriyyətdə bir 50% atadan, anadan, ya baba nənədən, xala mamadan, dayəmədən keçmədi. 50%-də hələ yer üzündə məlum deyil ki, bu nədən əmələ gəldi. 2-3 yaşında şoğa aparırlar, Namiq müəllim, beyin daxil təzik adından müalicə eləyirlər, eləyirlər, sonra nəticə yoxdur. Sonra məlum olur ki, nə beyin daxil təzik söhbəti yoxdur.
Bunun migren imiş səbəbi. İnanmırlar ki 2-3 yaşında çoxda migren olur. Uşaq buna görə baş ağrıyır. Və bu baxımdan da onun da müalicəsi bizdə premium klinikasının təbii surlarına müalicə mərkəzində bizdədir. Yenə də insanlarımıza deyirəm Allahın verdiyi ömrünü sağlam və mənalı yaşayın. Namiq müəllimi qürar diləyirəm. Buyurun. Təşəkkür əzizim. Var olun. Siz elə hərəkət edən ki mən bilirəm ki artıq. Siz siz necədir? Çox ziyalı bir insansınız. Dəyərli bir insansınız. İnsan gərək mən hər zaman tələbələrimə də deyirəm və hər kəsə deyirəm ki bax görürsən Seyfəddin doktor mənim məndən yaxşı. Çünki mən gözəl bilir ki, yəni bu qədər məlumat hər şey. Öbürəm sizə doktor. Keşkə insanlar hər bir insan siz kimi başa düşən ola, yəni nə mənada, yəni insanları duya bilə, ondan sonra arif ola, arif ola. Siz çox arif insansınız. Öpürəm sizi, var olun. Dəyərli doktorumuzun yeni əlaqə nömrələrini deyirəm. 236-11-11 efir nömrəsi 070-dən görürsünüz. 055-dən 250-10-80, 050-dən 635-04 22 nömrəsindən müraciət edə bilərsiniz. İnstagramda, Facebookda var və bizim Surxay Əliyev var, mənim dəyərli dostum. Surxay dostumuz var, Xəsəm müəllim var, mənim dostum. Turşunu yiyərlər, Oktay qardaşımız və Altay qardaşım, mənim dəyərli dostlarım. Sizə yaxın orada qalır. Deyir, maşallah olsun, primum klinikası maşallah. Hamı gedən deyir, Seyfəddin doktoru. Seyfəddin doktora görə klinikada işləyir, ha, məlumatım var. Təbii ki, peşəkarsa kim orada bir həkim çalışırsa, məncə insanlar da getməlidir. Allah razı olsun. Var olun. Vaqif Şixəliyev, sizdən növbəti ifan dinləyək, əziz qardaşım. Oxuyacağım Sevgi nəğməsi. Sevilən mahnılarından biridir. Söz musiqi Murad Zeynala aiddir. Bütün sevənlərin şərəfini oxuyur. Sevənlərə gəlsin. Bəli. Buyur əzim.
güneş bəxş edən arzularım da sənsən, həyanlarım da sənsən, duyğularım da sənsən, mənə gələcək bəxş edən arzularım da sənsən. Gəli mənə eşkdən danış, bu sevdaya inandı. Dedikoduya inanma, kim nə deyir yalan. Gəli mənə eşkdən danış, bu sevdaya inandı. Dedikoduya inanma, kim nə deyir yalan. Kimi yansam sənin uğruna o da azdır. Şükürlər Allah sənin mənim bəxtimə yazdı. Şam kimi yansam sənin uğruna o da azdır. Şükürlər Allah sənin mənim bəxtimə yazdı. Xəyallarımda sənsən, duyğularımda sənsən, mənə gələcək bəxş edən arzularımda sənsən. Xəyallarımda sənsən, duyğularımda sənsən, mənə gələcək bəxş edən arzularım da sənsən. Dedikoduya inanma, kim nə deyir yalan. Gəl mənə eşkdən danış, bu sevdaya inandı. Dedikoduya inanma, kim nə deyir yalan. Gəl mənə eşkdən danış, bu sevdaya inandı. Dedikoduya inanma, kim nə deyir yalan. Gəl mənə eşkdən danış, bu sevdaya inandı. Dedikoduya inanma, kim nə deyir yalan. Dedikoduya inanma, inanma, qurar Yusuf Səfərov. Səfərov doktor təşəkkür, Vaqif təşəkkür. Çox sağ olun, biz sizə təşəkkür edirik. Əmi oğlumuz. Təyyar bəy. Təyyar nədir? Təyyar da təyyar, təyyar mədir. Uğurlar, hər kəsə uğurlar. Sonra adlar Elman Görənboylu, gənc ifası uğurlar və Cahangir Şəmiyev. Uğurlar hər birinizə. Təşəkkürümü bildirəm. Dırnaqarası saytlar, yalanan məlumatlar yazmayın. Bayaqda mən xəbərlər atırlar ki, o yalanan boş-boş şeylər yazmanda. Reyt xətinə bilmirsiniz nələr yazasınız. Düz mənə yazmırlar, bir xəbərlər atırlar yalandan. Barmağınız qurusun, yazanda bir dəqiq rəsmi qəlimatı yazın. Rəsmi məlumat yazın. Həmişə deyirəm ki, rəsmi olmayan bir məlumatlar yazmayın. Bunların işi gücü yoxdur da, qardaş. Peşəkar jurnalistlər Allah can sağlı versin, amma qeyri peşəkarlar var. Yalandan bilmirlər nə yazırlar. Başlıq elə yazırlar ki, orada dudum, aləm dəydi bir-birinə. Kimə lazımdır bu? Heç kimə. Ver sazı mənə. Bugün qonaqlarımızın ifası çox olduğu üçün mən başlanışda ifa etmədim. Yusuf dostumuza estafet götürdüm ki, ondan başlayaq. Sizlərlə sağolaşırıq, əziz tamaşaçılar. Sabah sənin ulduzun yarışmamızın, 13 yarışmamızın iştirakçılarının bir qismi oxudu. Yenə bir qismi də sabah oxuyacaq. Sonunda isə istəyirəm bir gözəl gödəkdə onu havası var, aşıq havası gödəkdə onu. Bu sal davrını da götür gəyanıma, amma ağır-ağır. Thank you.
Bəli dostlar, bu canlı bir ifalar idi, bu virtüöz bir ifalar idi. Canlı olarak mən istərdim ki sonunda adət ənaya sadiq qalaraqdan əskər marşından sağlaşaq. Allah bütün əskərlərimizi qorusun. Eşq olsun rəşadətli Azərbaycan ordusuna.